Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondu tərəfindən yol verilən qanunsuzluqlar barədə aparılan araşdırmada ən önəmli nüanslardan biri də fondun yerləşdiyi binanın icarə xərcinin nə qədər olmasıdır. Belə ki, Azərbaycan Respublikası Baş Prokurorluğunun yaydığı məlumatda da fondun saxlanılması xərcləri üzrə inzibati binanın müvafiq satın alma keçirilmədən icarəyə götürülməsinə görə külli miqdarda vəsaitin qanunsuz xərclənməsinə diqqət çəkilir. Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun mətbuat katibi İlkin Nadirov Axaraza açıqlamasında fondun yerləşdiyi binanın illik icarə haqqının nə qədər olması ilə bağlı suala hesablama palatasının cavab verə biləcəyini deyib. Palatadan isə bu məsələlərin kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun nəzarətində olduğu bildirilib və beləliklə qurumların heç biri məsələyə aydınlıq gətirməyiblər. Qeyd edək ki, kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun ofisi üçün illik icarə müqaviləsinin 80 min manat olduğu, 10 il müddətində 800 min israf etdiyi haqda məlumat var. Qeyd edilir ki, kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondu bu vəsaiti Beynəlxalq Mətbuat Mərkəzinə ödəyib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.